Son dəqiqə sərhəddə atışma. 2 şəhidimiz oldu. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. 15 may tarixində saat 16.00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşumlarının Göytəpə sərhəd dəstəsinin xidməti ərazisində Yardımlı rayonunun Gəndərə kənd yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması aşkar olunub. Dövlət Sərhəd Xidməti mətbuat mərkəzindən rəporta verilən məlumata görə, sərhəd pozucuları sərhəd nariyadının dayan əmrinə tabe olmamış, sərhəd nariyadına qarşı odlu dan atəş açmış, əllərində yükü ataraq hadisə yerindən qaçmağa cəhd ediblər. Sərhəd pozucularının açtığı atəş nəticəsində baş leytenant Əvəzov Samir Elmaroğlu və kiçik gizir Alimov Fərid Elçin oğlu yaralanıblar. Hərbi qulluqçular dərhal tibb müəssisəsinə təxliyə olunub, lakin həyatlarını xilas etmək mümkün olmayıb. Hadisə yerində təxminən 10 kq narkotik vasitəyə bənzər maddələr aşkarlanıb. Hadisənin baş verdiyi ərazi qapadılmış və havadan nəzarət məqsədi ilə sərhəd aviasiyası təqdim olunmuşdur. Sərhəd pozucularının axtarışı üzrə keçirilmiş əməliyyat-qoşum tədbirləri nəticəsində Sərhəd pozucularından biri saxlanılıb, digərlərinin axtarışı davam etdirilir. İran İslam Respublikası vətəndaşı olan sərhəd pozucusunun şəxsiyyətinin müəyyən edilməsi üzrə tədbirlər görülür. Dövlət Sərhəd Xidməti rəisinin təhşirığını əsasən Dövlət Sərhəd Xidməti rəisinin müavini, sərhəd qoşunlarının komandanı general leytnant Araz Məmmədovun başçılığı ilə bir qrup zabit hadisə yerinə elzam olunub. Hadisə barədə adialtı hüquq mühafizə orqanlarına və İran tərəfinə məlumat verilib. Allah şəhidlərimizə rəhmət eləsin. Son xəbərlər üçün kanalımıza abunə olmağı və videomuzu bəyənməyi unutmayın.